Real interviewa baxırsınız. 1986-cı ildə Çernobil atom elektrik stansiyasında baş vermiş dəhşətli qəzadan 35 il ötür. Bu qəza zamanı Azərbaycanlıların da iştirakı var və bugün bu məqsədlə Romanı yaşayış kompleksində Çernobil atom elektrik stansiyasında hərbi xidmət əlaqədar olaraq əlilliyi olan şəxslərə mənzillərin təqdimatı mərasimi keçirildi və 30 mənzil həmin şəxslərə təqdim olundu. Qeyd elə ki, bizimlə həmsöhbət olan şəxs Çernobil Əlilləri İttifaqı İctimai Birliyinin sədri Mir Həsən Həsənov olacaq. Mir Həsən müəllim, hoş gördük. Təşəkkür edirəm, hoş gördük. Bu günləri həmin əlilliyi olan şəxslərə mənzillərin təqdim edilməsi keçirildi. Bu haqda məlumat verərdiniz. Əlbəttə ki, bu günlərin mənim üçün belə çox belə əlbəttə bir tərəfdən kədərli günümüzdür. Çernobil faciəsinin 35 illiyi idi. Bu illəri xatırlamamaq olmur. O illərin əzabları, o insanlara vurmuş olduğu zərbə. Amma nəticə etibarilə bu gün çox sevindirici bir haldır. Mən bu günlərim deyərdim ki, ölkə rəhbərinin, Azərbaycan Respublikasının prezidentinin birbaşa İlham Əliyev cənablarının Çernobil əlillərinə xüsusilə deyərdi ki, bu qəbildən olan insanlara, müharibə əlillərinə, şəhid ailələrinə göstərdiyi qayğı çərçivəsində bu təminat məsələsi dövlətimizin əvəz olunmaz bir təminatıdır. Əlbəttə ki, bu günlərim sevincim o kədərləri üstələyir. Çünki illərlə mənzil növbəsində olan insanlar mənzillərlə təmin olunurlar. Bu günlərim 30 nəfər mənzillə təmin olundu və gələcək yaxın günlərdə də Çernobilçilərin mənzil təminatı istiqamətindən müvafiq tədbirlər həyata keçiriləcəkdir. Bu günlərim çox belə sevindirici bir haldır ki, mən bunun şahidi oldum. Və Çernobil'lə bağlı 35 il öncə nə baş vermişdi, o illəri xatırlamamaq da olmur. Əlbəttə ki, o vaxtki devirdə 1986-cı il 26 apreldə 600 min nəfər baş vermiş qəzanın, Çernobil'da baş vermiş qəzanın ləğvi işlərinə cəlb edilmişlər. Və həmin qəzanın ləğvi işlərində də Azərbaycandan 8 min nəfərə yaxın Azərbaycanlı iştirak etmişdir. Bəli, 1986-cı ildə 26 apreldə baş vermiş qəzanın ləğvi işləri mən deyərdim ki, xüsusilə vacib birinci etap tədbir, hansı ki Epicenter deyilən o mərkəzdə baş vermiş, 4-cü blokda baş vermiş hadisənin qarşısının alınmasıydı. O da aprel ayının 26-sından noyabr ayının 30-una qədər davam etdi. 600 min nəfər insanın qanı baxasına o məsələlər həllini tapdı və sarkofag deyilən o beton örtük hansı ki inşa edildi. 14 dekabrda 1986-cı ildə həmin deməli obyektin istismara verilməsi təmin edildi. Bununla da Çernobil qəzasının ləğvi işlərində iştirak etmiş insanlar bəşəriyyətin xilasını təmin etdilər. Bəşəriyyət ən dəhşətli bir faciələrə düçar ola bilərdi o insanlar olmasaydı. Əlbəttə ki, o vaxtki devirdə birinci ora göndərilənlər, yəni gedən insanlar, onlardan da öncə bilirsiniz ki, ora robotlar göndərilmişdi. Ora yaxınlaşan zaman robotlar belə sıradan çıxmışdı. Və bütün bu qabaqlayıcı tədbirlərin həyata keçirilməsi üçün yeganə çıxış yolu insan amili olmuşdur ki, insanların ora göndərilməsi təmin edildi. Və mən qeyd etdim, 600 min nəfər birbaşa qəzanın ləğvi işlərində iştirak etdilər. Və oradan geri dönən zaman 1986-90-cı ilə qədər qəzanın, baş vermiş qəzanın insan orqanizminə təsiri, yəni onun fəsadları məhvləşdirilmiş, nəticələri məhvləşdirilmiş. O illər ərzində təbii ki, Çernobilçilərin səhhətinə dəymiş olan ziyana məhəl qoyulmamış, onların müayinə müalicə məsələləri həll edilməmiş və bu səbəbdən Çernobilçilər o illər ərzində çox böyük ağrılar, acılar yaşamışlar. Xeyli Çernobilçi dünyasını dəyişmiş o illər ərzində. Allah onlara rəhmət eləsin.
Rəsəm əlim, Çernobil Atom Elektrik Stansiyasında baş verən hadisə zamanı iştirak edən azərbaycanlılardan da söhbət açaq, çünki orada onların da iştirakı var. Nə qədər azərbaycanlı Çernobil hadisələrində iştirak eləmişdi? 8000 nəfərə yaxın azərbaycanlı iştirak eləmişdi və digər respublikalardan fərqli olaraq azərbaycanlılar daha çox iştirak eləmişdi. Və xüsusilə mən bir faktı qeyd eləmək istəyərdim ki, orada iştirak edənlərin içərisində müsəlman respublikalarından olanların sayı qat-qat artıq təşkil edirdi. Yəni, daha çox o respublikalardan o zonalara göndərilirdi. Bilirsiniz ki, 30 kilometrlik zona müəyyənləşdirilmişdi və zona daxilində müxtəlif işlərə cəlb olunmuşlar. Təbii ki, o illər ərzində qeyd elədiyim kimi bunun fəsadlarının məxfiləşdirilməsi Çernobilçilərin səhhətində çox ciddi bir problemə səbəb olmuşdu. Bununla əlaqədar olaraq səhhətlərində baş vermiş fəsadlarla bağlı onların sosial qayğıya ehtiyacı olan kateqoriya olmasının müəyyənləşdirilməsi təbii ki, qanunvericilik aqlarında təsbit olunmalı idi. Bu zərurətdən Azərbaycanda Azərbaycan Çernobilçiləri bir araya gələrək Azərbaycan Çernobil İttifaqı adı altında bir ittifaq təsis elədilər. Yəni, sosial hüquqlarının təmin olunması istiqamətində, müalicə-müayinə məsələlərinin təmin olunması istiqamətində işlərin həyata keçirilməsi üçün müvafiq tədbirlər həyata keçirilməli idi. 1990-91-92-ci illərdə Çernobil qəzasının ləğvində iştirak etmiş vətəndaşlara sosial hüquqların verilməsi məsələsi qismən həllini tapmışdır. Bir sıra qanunvericilik aqları qəbul olunmuşdur. Amma mən deyərdim ki, həmin qərarlarda Çernobil əhalisinin sosial hüquqlarının tam əhatəli şəkildə təmin olunması, qorunması istiqamətində həyata keçirilən addımlar, verilən güzəşlər yetərincə deyildi. Qismən deməli bunlara imtiyaz hüquqları verilirdi və bu da Çernobilçilər üçün çox böyük problemlərə səbəb olurdu. 1993-cü ildə Ulu Öndərin hakimiyyətə qayıdışı ərəfəsində Azərbaycan Çernobil əhaliləri ittifaqı artıq sonrakı illərdə biz yenidən qeydiyyatdan keçdik. O vaxtki devirdə Çernobil ittifaqı adı altında təsis elədiyimiz ittifaq əlillərin sayı artıq bəlli idi, əlillik dərəcələri verilmişdi Çernobilçilara. Artıq Çernobil əhaliləri ittifaqı adı altında biz yenidən qeydiyyatdan keçdik. Azərbaycan Çernobil əhaliləri ittifaqı İctimai Birliyinin Azərbaycan Çernobilçilərinin birbaşa Ulu Öndərə müraciəti o vaxtki devirdə Çernobil qəzasının ləğvində iştirak etmiş və həmin qəza nəticəsində zərər çəkmiş vətəndaşların statusu və sosial müdafiəsi haqqında qanunun məhz Ulu Öndərin təşəbbüsü ilə parlamentdə, Azərbaycan parlamentində qəbul olunmasına gətirib çıxardı. Bəli, həmən ki, o vaxtki devirdən etibarən 1993-cü ildən qanunun qəbul edilməsindən bu günə qədər Azərbaycanda Çernobil əhalilərinin sosial hüquqlarının qorunması istiqamətində xeyli işlər görülmüşdür. Elə bugün təqdim olunan mənzillər də dövlətin Çernobil əhalilərinə olan qayğısının bariz nümunəsidir. Mən bir faktı xüsusilə qeyd eləmək istəyirəm ki, illərlə Çernobil əhalilərinə mənzil verilməsi məsələsi qismən həllini tapmışdır. Lakin o illər ərzində yetərincə mənzillərin verilməsi imkanları məhdud olmuşdur. Yəni, etiraf etməliyik ki, ölkəmizdə müharibə və müharibənin fəsadları, şəhidlərimiz, mənim doğma qardaşım da Mir Yaqub Həsənov şəhid olub. Allah cəmi ölənlərə, cəmi şəhidlərimizə rəhmət eləsin. Çernobilçilər ərazi bütövlüyünün qorunmasında Azərbaycanın xeyli iştirak etmişlər. Şəhid olanlarımız və Çernobilçilərin içərisindən təkrar əlilliyə məruz qalanlarımız vardır və 44 günlük müharibədə Çernobilçilərin evladları birbaşa müharibədə iştirak eləmişlər, yaralı və eyni zamanda şəhid Arəstə Baxşovada Çernobilçinin deməli evladıdır. Allah şəhidlərimizə rəhmət eləsin. Bütövlükdə mən deyərdim ki, bəli, bu gün halbuki biz bunun şahidi olduq, mənzillərin verilməsi məsələsi məhz cənab prezidentimizin Çernobil əhalilərinə və digər qəbildən olan insanlara böyük qayğısının təzahürüdür. Belə ki, 1993-cü ildə qəbul olunmuş qanunda Çernobil əhalilərinin konkret olaraq mənzil hüququ qanunvericilik haqqında təsbit olunmuşdur. Və qanunvericilikdən irəli gələn məsələlərin həlli,
Çernobil qəzasının ləğvində iştirak etmiş vətəndaşlara mənzillərin verilməsi qanunvericiliyin tələbi və orada təsbit olunmuş hüquqdur. Bütün bunlara baxmayaraq cənab prezidentimiz xüsusilə Çernobil əhalilərinə bir daha öz münasibətini ortaya qoydu və əyani sübutu budur ki 2021-ci il 25 yanvarda Cənab Prezidentimiz şəhid ailələri, müharibə əlləri üçün bilirsiniz ki, xüsusi tədbirlər planının deməli 2021-25-ci illər üçün deməli təsdiq edilməsini təmin etdi sərəncamı ilə. Həmin proqramda Çernobil əllərinin də mənzil təminatına önəm verildi və həmin proqram çərçivəsində Çernobilçıların təminat məsələsi həllini tapdı. Və bu günlərin əyani sübutudur ki, bugün 30 nəfər artıq bu mənzillərlə təmin olundu və yaxın gələcəkdə digər Çernobilçılar mənzil növbəsində olan insanlar da mənzillərlə təmin olunacaqlar. Təşəkkür edirəm sizə Mir Həsən müəllim. Qeyd edək ki, real intervyuda bizimlə həmsöhbət olan şəxs Çernobil Əlilləri İttifaqı İctimai Birliyinin sədri Mir Həsən Həsənov idi. Bugün 1986-cı ildə baş verən Çernobil Atom Elektrik Stansiyasında baş verən dəhşətli qəzadan 35 il ötür. Məhz bu məqsədlə bugün Ramana yaşayış kompleksində hərbi xidmət əlaqədar olaraq həmin qəza zamanı əlilliyi olan şəxslərə mənzillər təqdim edildi, 30 mənzil verildi. Real izləməkdə davam edin.